Azərbaycanın Özbəkistandakı səfirliyi və onun nəzdində Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin birgə təşkilatçılığı ilə Daşkənddə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə bağlı mərasim keçirilib. Tədbirdə Özbəkistanın ədəbiyyat, mədəniyyət və incəsənət xadimləri, yerli azərbaycanlılar, Daşkənddəki ali məktəblərdə təhsil alan azərbaycanlı tələbələr, jurnalistlər iştirak ediblər. Yenə bu gün Azərbaycanı anlattık, Azərbaycanı konuştuk və Azərbaycanda yapılan yenilikləri konuştuk. Bununla ilgili çok teşekkür ediyoruz Azerbaycan Büyükelçiliğine bizi bugün ağırladığı için. Bu tip etkinliklerin devamını diler. Herkese hayırlı günler diliyoruz. Bizim için bu yerde yığılmak böyle bir günde çok gururludur. Çünkü bütün Azerbaycanlı bilmelidir. Fergi yoktu Azerbaycan'da yaşayır ya da ki yad bir ülkede yaşayır bilmelidir. Ki bizim umumi dünya liderimiz Heydər Əliyev Azərbaycan üçün nələr eləyib? Mən çox bir xoşbaxt insanam ki, Heydər Əliyevlə bir neçə dəfə görüşmüşəm, söhbət eləmişəm. Ona görə də onun haqqında elə məsələlər var ki, elə naziklilər var ki, adam görəndə təəccüblənir, heyran olur və çalışır ki, onun kimi nə olsun. Tədbirdə həmçinin Heydər Əliyev adlı sənədli filmdə nümayiş olunub.